Hə, qadın fiqurları çıxdı burada. O, qadın bilirsiniz də, ana bolluq ilahəsi. 12 santimetrliyində. O ibadətçi olur. Bu staj. Bütün staj. Bütün kimindir də? Fərdi. Hə, o elə bil xeyir bərəkət ilahəsi kimi. Ana xaqanlığa çıxır da. Çünki ana ata xaqanlığı, yəni kişilərin hakimiyyəti artıq Tunç dövrünə düşür. Amma Tunç dövründən qabağı hələ ana xaqanlıqdır. Ona görə də onlardan məsələn o onların fiqurlarını düzəldib qoyarmışlar. Anasa taxsiya ya məsələn buralarda istifadə edilmişdir. Bax burada divarlara baxaq. Bu Azərbaycan tarixinin başlandığı mərhələdir. Tarixin bəran bu burada aparılan Alxantəpədə aparılan, burada aparılan deməli qazıntılar ki var, lap əvvəldən. Azərbaycan tarixinin müəyyən bir mərhələsini açıb. Sadəcə olaraq ilkin məlumatla kifayətləndilər, araşdırma getmədi. Bizim bu bölgə ümumiyyətlə arxeoloji abidələr araşdırılmıyordu. Qazaq Toğuz, Gəncə Toğuz çox öyrənilirdi. Amma bizim bölgə öyrənilmirdi. Mən Ələsgər Məlim kitabına bir cümlə yazmışdım. Azərbaycan tarixi Muğam mədəniyyəti ilə başlayır. Bu doğrudan da həqiqətən öyrənildikcə, məsələn bir şey məlum olur ki, məsələn əgər tutaq ki, biz hesab elədiyimiz məsələn dəmir dövrünə, Tunç dövrünə aid olan abidələr ki var başqa yerlərdə, məsələn o yerlərdə biraz ondan qədimə az məlumatlar var. Arxeoloji abidələr də azdır. Amma bizim bölgədə isə elə birbaşa Enot Niyot dövrünə aiddir. Yəni bu daha qədim dövrdür. Hətta bizdə sərhəd üstündə bir mağara var. Xantəpə var orada, biraz irəldə. Xantəpə də burada. Var idi. Var idi. Var idi. O biraz üstü örtüldü, dağıldı. Dağıtdılar onu. Bunu biz qormaq istəyirik. Bunu Tufan müəllimində elə fikri oldu. O gün nərə dedi? Dedi, nətər? Fikirləşə bilibsiniz ki, onun üstü nəsə? Mən onu fikirləşmişəm. Sözün açığı, maddi bir sponsor tapa bilmədim ki. O Ağsuda heç nədə. Bizdən də tarix. Haradasa 2000 illik bir abidəni götürdülər, üstünü örtdülər, onu navis kimi elədilər. Orada 2000 il tarixi var. Orada bunun 8000 il tarixi var. Mən bunu bir sponsor tapa bilmirəm ki, heç olmasa buranı bir dənə oran da demir ama heç olmasa bu hissəni bir dənə naves kimi eləyim, bunu qoruyayım. Biz də belə şeyə baxmayın. Bura Tom müəllim dediyinə görə asimlər keçirirlər. Bura onun üçündür. Amma bunun ətrafında yaşayış olur. Bu yanıq yerlərdə o qalmaları. Hamısı o dövrlə bağlıdır da. Yəni bu da elə o inancın bir tərəfidir. Məsələn oradakı o küf var ha. Məsələn belə ehtimal var. Məsələn Rəşid Əsgər onun Allah rəhmət eləsin onun kitabında vardı. Hava maşinə söhbət vardı. Məsələn onlar nə edirlər? Hazanatla deyirəm bir azadla içir. Deməli hava maşinəni nardan elə həmişələr nar tutur. Sonra o məsəl üçün həmin o qabları istifadə edirlər. Sadəcə ancaq bir şey var. Niyə görə məsələn o zərdüşt dövrünü gətirmək olmur? Bu belə şeylər var. Bu birinci İran, bizim birinci minilliyin 8-6-cı əsrdə yarandığına görə bu isə gedir biraz qabağa çıxır. Ona görə zərdüştlüyü ilə bağlaya bilmirik ona. Bu daha məsələn o nətər deyirlər biraz qabağa gedir. O insanların hələ tam formalaşmamış bir dövrünə gedir. İstifadə olunan alətlər. Biz o Tufan müəllim yığmışdı bir yerdə evdə qalırdı orada. Deməli onların hamısı sümük alətlərdir. Məsələn bu özü alətdir. Məsələn bu yonmaq üçün, deşmək üçün, kəsmək üçün olan bir adətdir. Bu sümük alətlərindən istifadə olunması onu özü göstərir ki, bunun qədimliyini göstərir. Bu yerin qadınlığı bəli, bu işlənib. Məsələn, dəmir döyü, tunç döyü, elə döyü, bu sümükdən istifadə olunur. Elə gözəl alətlər var orada. Misal üçün, kəsici alətlər, deşici alətlər. Oyunları burada yağış eşmişdi oranı. Əsir müəllim, bir dənə dən daşı. Mən apardım, vermişəm muzeyə dən daşı. Götürdüm, apardım, verdim muzeyə. Mən gəlirəm, mən inanırsınız ki, hasan boş vaxtım oldu. Burada arxeoloji ekspedisiyanın 2017-də davam etdirilməsi. İstəyirik ki, davam edəsiniz. Biz ora düşə biləcəyik, mələməsinə. Bunlar çox istəyərlər ki, ən azı orada ki, oturaq qulaq asıq, iştirak edək. Yox, oturub qulaq asmağa belə olmaz, ancaq belə şəhul kimi, vətəndaş kimi girə bilərsiniz, problemdir. Masallı şəhərində olacaq, Kirlər mərkəzində, 24-də, saat 9-da gələ qeyd etdik. Ya da zədə, bunlar haqqında mən biraz yazmışdım, o zatda yazmışam, əsəcək bilmədim. Mən sonra yazmaq apardım, verdim. Mən özüm orada olacaq, sizi qeyd etdə saldırıram. Mən apardım, mavinə verdim, axı orada yazılmışdım, siz verin mənə. Deməli, bunlar haqqında da yazmışdım ki, bunlar bizdən necə gəldilər, nə iş gördülər, nə qayırdılar, bizim beynəlxalq təşkilatda nümayəndələri gətirdilər bura, bu özü turizm.
Özüm məsələn böyük bir şeydir. Mən onu istəyirəm də, deyirəm ki, buranı heç olmasa restoranın turizm marşrutuna salınsın ki, bu çayın qırağında, abi burada kötüydən o şeylər düzəldi, bir çayxana kimi. Məsələn üçün turistlər gəlib burada, həm bu arxeoloji abidə davam eləsə, qazıntı şey olsa, burada maraqlı olar da, daha maraqlı olar. Sizinlə mən sizə deyim ki, bu niyyətlə Əbülfəz müəllimə müraciət edəsiniz, mənə ilə gəlir işlədirsiniz. Elə bunlar da o vəziyyətdən görürsünüz. Çünki ən azından bilmirəm, gülümsündüz, yəqin ki, Bəkidə eləmişsiniz. Yani. Sözün açığı, mən özüm fərdi şəkildə müraciətlərim olub. Hətta bu, bizdə bir xidmət var bizim nazirlikdə. Mədəni irsin bərpası, mühafizəsi və qorunması şey, bir xidmət var. Mən onlara da müraciət eləmişdim. Hətta onların bir nümayəndəsini də gətirmişdim. Getdi. Üzü nətərdi, hər şeyin dalında maddiyyat dayanır. Hamı nəsə umur. Problemimiz bizim bu indiki dövrün problemi. Mən el əsker müəllimdən biraz məlumat götürəcəm. Bakıya qayıdanda məhz bu haqda indi bu, bir şey deyim. Bizim nə qədər, indi söz deyirsiniz də, mən sizə bir söz deyim, Naxçıvanlı sözlə. Bax, burada nə qədər... Ərəbə. Yox, belə deyə də, Naxçıvandan şeydə, deyirsiniz, bax, Naxçıvan burada aşkar olunmuş eksponatların nə qədəsi Naxçıvan. Yox, biraz... Mənə də o... Nasibətimiz də pozuldu. Şimali Qərbi Azərbaycan ekspedisiyanın rəhbəri rayondan uğradı. Bizim eksponatlar, 14 minə yaxın eksponatımız bizim yoxdur. Gedir, heç yedir, çata düşmür, qeydiyyətə düşmür. Sonra bu, Ələsiyyən mənim bir yazısı var. Deməli, Azərbaycan arxeoloji tədqiqatlarıdır. Hansı ki, elə orada yaşamışam, orada yazmışam, göndərmişam akademiyaya. O yerdə bu kişi olub da, orada deməli, Avzər müəllim yeri dibli olmayıb. Deməli, bana verilən jurnalda, bu da mənə göstərir, məndə belə bir jurnal var, mənim bir yazım çıxıb. Mən də baxdım, verdi jurnalı mənə, verəndən sonra mən də Bakıya getmişdim. Getdim, həmən jurnalı tapdım və baxdım, gördüm ki, buna verilən jurnalda, deməli, Ələsgər Mirzazada məqalənin müəllifidir, şəkillərlə zadına tapılmışam. Amma oradakində Abzər müəllimdir müəllim. Abzər, Ələş müəllimdir. Çox belə əcaib bir şey. Mənim sinifimdə, köl müəllim, bu adam da burada heç vaxt olmayıb. Abidələrin hamısı o nümunələrin şəkilləri çəkilib. Gidib amma başqa siz, yerin adı ilə. Siz indi neynədir? Sustuz? Yox, susmadım. Neynədir? Onu deyəcəkdir, nazirin. Bizim skandalımız oldu. Yox, o deməyə siz hüquqlarınızı qoruyun. Qoruyun. Siz müəllif hüququnu qorumalısınız. Bu balaca işlər. O, axırdan mənim haqqıma sustu. Mən sizin yerinizə olsa məhkəməyə gedəcəm. Mən məhkəməyə gedəcəm. Mən verdim internetə. Kərim xanım. Deməyinə bakma. Həmin kitabda o onlar hamısı yerində oldu. Mənim kitabım, mənim adım ilə da getdi. Özü. Olsun, ne geçsin. Ama iminli o işi görəni axıra qədər nakazat eləmək onu lazımdır ki, bir də olmasın. Onu mən eləmək istədim. Mənim ən çox sevdiyim, ən çox sevdiyim... Mənim ən sevdiyim şey etdimdir. Yox, mənim istədim. Ən çox sevdiyim və onunla işlədiyim adam hələ dedi gözlə. Gəl, gözləyirəm. Gəl səni yaradan başına, gəl. Mən qoymuşdum internetə. Gəl. Dedi götür internetdən, başa dönüm. Hələ məqsədiniz var. Hələ məqsəd hanı gedib? Yəqin ki, hə, sən Musa müəllim. Amerikada yaşaya xeyri yoxdur. Cəllalası yoxdur. Həsən səbəb. Mən sərbəndəyəm. Yayda da gəlirsiniz, gələcəm. Sizin üçün burada asıl bu balıq qonaqlığı var. Şəhərdə ilçə çayıdır. Torpaqlardan yaranır. İlçə çayıdır. Arama araba var. Ələnib araba araba da. O aparatla çəkdin mi?